Abşta yaşayan 19 yaşlı Ukraynalı qız Bakirətini 1 milyon 200 min avroya satıb. Big Azn Super Haber TV-yə istinadən verdiyi xabərə görə, əslən Ukraynanın Krakov şəhərindən olan Yekaterina Bakirətini Cinderella Escorts saytı vasitəsilə satışa çıxarıb. Özünü Katya adı ilə təqdim edən gözəlsəni Almaniyanın Münhen şəhərindən olan 58 yaşlı iş adamı alıb. O, Yekaterina ilə evlənməyə hazır olduğunu və hətta aylıq 10 min avro maaş verəcəyini bildirib. Bakirəti həkim tərəfindən təsdiq edilən Katya əldə etdiyi pulla özünə lüks həyat quracağını, dünya tronuna çıxacağını deyib. Saytda verilən məlumata əsasən, Almaniyalı biznesməndən sonra ən çox pul təklif edən ikinci kəs Nyu Yorkdan olan vəkil, üçüncü şəxs isə Tokyodan olan muğannedir.